İndi burda Makron falan Fransadan bağırır ki, mən cəhəb Qarabağda Ermənilərin həmidatçı olacağam. Sənin həmayətçisin də. Niyə qoruyanmadın? Bu açıq mesaj deyilmi? Həm də ki, narahat olmayın, Ermənlərə verilən mesajdır ki, bu ərəfədə sizi çox şeyə məcbur edirlər və yaxdı sül sahicinə və yaxdı nəsə çox gözəçlər, amma mən burdayam. O mesaj deyilmi sizcə məqbuldur? Yo, Yox, indi sən ordasan, amma biz e, axı bir təşrif elədik ki, kim Erməniyə himayətli eləmək istəyirsə, Həli. o yetimə gəl-gəl deyən çox ola, amma yemək verən Hı -hı. az, az ola. Olur. Olur. E, olursa, bəhələ biz buna çox sevinirik, bizə Marsel bir erməni müxtəriyəti yarad. İran ged Həmidanda ya Şirazda bir erməni müxtəriyəti yarad. Bütün Ermənistanı hamısına verilsənə. Apar orada yerləşdir. Bizim ərazimizdə hər hansı bir şəkildə hər köyün bir erməni dövlətində olmasını biz təhamül edə bilmərik və biz indi bu günləri Amerika Birləşmiş Ştatlarının da bir ə, ə, anormal bir anlaşa sahib olan ə, ömür boyu erməni ə, pulları ilə Ə, qidalanan bir ə, ə, speakeri gəlib Azərbaycanə orda meydan oxuyur. Azərbaycan təcavüzkar dövlət adlandırır. Ə, bu anormala söyləmək lazım idi ki, bəs sən ə, BMT qətnamələrini bir oxumusan? O təcavüzkar dövlətlə bağlı BMT qətnamələrini bir dəfə Amerika Konqressində məsələ qaldırmısan ki, Konqress belə bir qərar qəbul edib. İndi sənin qəbul etdin Konqressin qərarını biz BMT qətnaməsinin yanında üstünə çırpanda sən nə edəcəsən? sən deyirsən ki, bunu icra etməlisə? Hə? Ya nə ilə icra edəyəcənsən? Biz deyirik sərhədddir, gəlin delimitasiya edək. Ermənistan deyir, yayınıram. Ya mən də sərhəd bilinmir çarıdan başlayır, Hı -hı. hardan qutar? Gəl bildirək. Harda sən rəsmi razılaşdıqsa biz orada duracağıq. Bizim başqa ölkənin ərazisində gözümüz yoxdur. Ona görə də bunu İran da, Amerika Birləşmişi də yaxşı bilir. Sadəcə bəhanə eləyirlər ki, proses yarıda dayansın. Am bu yarda da amma imkan verməyəcək. Və İranın marağı nədir? Söhbət təkçə siz də deyirsiniz ki, proses bütün mərhələlərdə onların da xeyrinədir. Söhbət təbii, təbii ki Azərbaycan olan qıcıqdanmı gedir? Yox, Azərbaycan böyüməsindən və güclənməsindən duyulan endişədənmi gedir? Yəni sırf məqsəd və maraq budur ki, da, Amerika Birləşmiş Ştatlarında olan erməni lobbisi Hı -hı. İran rəhbərliyinə, öz can qardaşlarına, din qardaşlarına deyiblər ki, biz Sizin Amerikanın sin üzərində məhdudiyyətlərini, sanksiyalarını yumşaldacayıq. Siz Amerika siyasətində vasal rolunu oynamalısınız. Vasallıq üçün nə etmək lazımdır? Siz Ermənistana dəstək verməlisiniz. Azərbaycanın bu bölgədə möhkəmlənməsinə mane olmalısınız. Onun dəhli çatmır. Amerika Birləşmiş Ştatlarının qonşunu bura tökməyə imkanı yoxdur. Çünki Rusiyanın sülh məramları var. Bölge də tamamilə Azərbaycan da buna razılıq vermir. Türkiyənin müəyyən nüfuz dairəsində olan bölgədir. Hə indi bunu kənardan kimi tapdı aldı və tapıb özünə bir nökər. Gəlin siz mənim ökərcəliyimi eləyin. Gəlin siz mənə mən tapşırıqlarımı yerinə yetirin. Ona görə İran ordusu gəlib burada Ermənistan zərabında durub ki, mən mane olacağam. Bu buranın sənə nə daxli? Sənə nə aidiyyəti? Sən ərazindən söz vermişik keçdin. Razılaşdıq sənin ərazindən keçməyə Nakhçıvana yolu. Niyə imkan vermədilər çəkilsin? Verin imkan çəkək. Ordan da bir alternativ yol çəkək. Danışdıq axı. İrandan ki, Zəngiləndən girib biz Ordubaddan çıxmalıyıq.